insan, yegane insan anam. İnsanla heç kəs sevmirəm. Amma yani ki, olur hayatta o kadar biz yani o müəyyən situasiyalar olur ki, yüzləşirik, küsmək məcburiyyətində qalırıq. Məndə uzun getmir. Bazarda. Üzə nədir ki? Küsür qalmağa bazı hər sənk gücüdür. Deyilənə görə. Mən elə də çox... Məsələn, astroloji prognoz bozu dərgəlmə. Sən küsür qala bilmir. Bazarda. Hətta xətlə də dəyilməyəcək. Əkizlər barədə nə deyə bilərsiniz? Əkizlər barədə. Aman əkizləri mənim nədir?